Bugün sizə İsraildəki əlillər cəmiyyəti üçün həyati əhəmiyyət kəsb edən bir təşəbbüs haqqında danışmaq istəyirəm. Bu kampaniya hər bir fərdi video yaratmağa və paylaşmağa çağırır. Sizin səsiniz, sizin hekayəniz bu cəmiyyət üçün böyük fərq yarada bilər. Əsas məqsədimiz İsraildəki əlillər cəmiyyətini dəstəkləmək və onların hüquqlarını müdafiə etməkdir. Biz birlikdə bu insanların həyatını yaxşılaşdırmaq üçün çalışırıq. Hər bir video bu yolda atılan mühüm bir addımdır. Əsas hədəfimiz kritik məsələlər haqqında ictimai məlumatlılığı artırmaqdır. Çox vaxt göz ardı edilən problemləri gündəmə gətirmək istəyirik. Bu problemlər həll olunana qədər səsimizi ucaltmalıyıq. İkinci dərəcəli məqsədimiz isə tez-tez kənarda qalan insanların səslərini gücləndirməkdir. Onların hekayələri eşidilməli, onların ehtiyacları başa düşülməlidir. Hər bir video bu səslərin güclənməsinə kömək edir. Bu kampaniya kollektiv səslərin gücündən istifadə etməyi hədəfləyir. Birlikdə hərəkət etdikdə daha böyük təsir yarada bilərik. Sizin dəstəyiniz bu hərəkatın əsasını təşkil edir. Son məqsədimiz əlillər cəmiyyətinin hüquqları, resursları və ləyaqəti uğrunda mübarizə aparmaqdır. Onların cəmiyyətin tam hüquqlu üzvləri kimi yaşamaq haqqı var. Bu kampaniya onların həyat keyfiyyətini yüksəltmək üçün bir vasitədir. Biz səmimi insan tərəfindən yaradılmış videolar axtarırıq. Hər bir video şəxsi təcrübəni və həqiqi hissləri əks etdirməlidir. Sizin səmimiyyətiniz başqalarına ilham verəcəkdir. Videoların süni intellekt tərəfindən yaradılmaması xüsusilə vacibdir. Biz həqiqi insan hekayələrinə üstünlük veririk. Bu, kampaniyamızın etibarlılığını təmin edir. Təqdimatlar istənilən dildə qəbul edilir. Dil maneə deyil, əksinə müxtəliflik bizim gücümüzdür. Hər bir dilin özünə məxsus gücü var. İştirakçılardan birdən çox videoda müxtəlif dillərdə təqdimatlar qəbul olunur. Nə qədər çox səs eşitsək, bir o qədər yaxşıdır. Hər bir töhfə dəyərlidir. Videolar istənilən uzunluqda ola bilər, qısa kliplərdən tutmuş daha uzun parçalara qədər. Əsas odur ki, mesajınız aydın və təsirli olsun. Uzunluqdan asılı olmayaraq, hər bir video əhəmiyyətlidir. Hər bir videoda həm vizual, həm də audio olmalıdır. Bu, mesajın daha təsirli çatdırılmasına kömək edir. Görüntü və səs birliyi güclü təsir yaradır. Səsli şərhlər qadın və ya kişi tərəfindən edilə bilər. Əsas odur ki, səs aydın və anlaşıqlı olsun. Hər kəsin səsi eşidilməlidir. Video faylları MP4 formatında təqdim edilməlidir. Bu, texniki uyğunluğu təmin edir. Düzgün formatda təqdimat işimizi asanlaşdırır. Videoda istifadə olunan dil faylın adında qeyd edilməlidir. Məsələn, Hebre Support for Disabled MP4 kimi. Bu, təşkilatçılıq üçün vacibdir. Videolar əlilliyi olan fərdlərin qarşılaşdığı çətinlikləri vurğulamaq üçün istifadə ediləcəkdir. Bu çətinlikləri ictimaiyyətə çatdırmaq çox vacibdir. Onların mübarizəsi görünməli və başa düşülməlidir. Videolar həmçinin İsraildə əlilliyi olan fərdlərin hüquqlarını vurğulayacaq. Onların bərabər hüquqlara sahib olduğunu xatırlatmaq lazımdır. Bu hüquqlar təmin edilməlidir. Şəxsi hekayələr dəyişikliyi təmin etmək üçün çox vacibdir. İnsanlar başqalarının təcrübələrini eşidəndə daha çox empatiya hiss edirlər. Hər bir hekayə bir dəyişiklik toxumudur. Təcrübələrin paylaşılması kritik məsələləri ön plana çıxarmağa kömək edir. Bu, ictimai müzakirələrə yol açır. Problemlər haqqında danışmaq onların həllinə aparır. Sizin töhfələriniz İsrail boyu əlilliyi olan insanların həyatını yaxşılaşdırmaq səylərini dəstəkləyir. Hər bir video bu böyük məqsədə xidmət edir. Birlikdə daha güclüyük. Bu videolar sadəcə görüntülər deyil, onlar ümid və dəyişiklik mesajlarıdır. Onlar cəmiyyətimizi daha inklüziv etmək üçün bir vasitədir. Sizin səsiniz bu dəyişikliyin bir hissəsidir. Hər bir video bir pəncərədir, başqalarına əlilliyi olan insanların dünyasına baxmağa imkan verir. Bu, anlayışı və empatiyanı artırır. Anlayış isə dəyişikliyin başlanğıcıdır.
Biz bu videolar vasitəsilə stereotipləri qırmaq və yanlış təsəvvürləri aradan qaldırmaq istəyirik. Əlillik bir maneə deyil, sadəcə fərqli bir həyat təcrübəsidir. Bu fərqlilikləri qəbul etməliyik. Sizin videolarınız siyasətçilərə və qərar qəbul edənlərə birbaşa mesajdır. Onlar əlillər cəmiyyətinin ehtiyaclarını görməli və eşitməlidirlər. Bu, onların məsuliyyətidir. Bu kampaniya vasitəsilə biz əlilliyi olan insanların cəmiyyətdəki rolunu yenidən müəyyənləşdirmək istəyirik. Onlar sadəcə dəstəyə ehtiyacı olan insanlar deyil, həm də cəmiyyətimizin dəyərli üzvləridir. Onların potensialı sonsuzdur. Assaf Benyamini tərəfindən dəstəklənən əsas müdafiə sahələrindən biri psixi sağlamlıq sahəsində reabilitasiya təlimatçılarının qarşılaşdığı çətinliklərdir. Bu mütəxəssislər çox vacib iş görürlər. Onların iş şəraiti yaxşılaşdırılmalıdır. Onlar tez-tez kifayət qədər dəstək və resurs olmadan fəaliyyət göstərirlər. Bu, onların işinin effektivliyinə mənfi təsir göstərir. Onlara daha çox diqqət yetirilməlidir. Digər bir vacib məsələ isə kifayət qədər maliyyə dəstəyi səbəbindən əlilliyi olan İsraillilərin yaşadığı iqtisadi çətinliklərdir. Bir çox insan yoxsulluq həddində yaşayır. Bu vəziyyət qəbul edilməzdir. Onların əsas ehtiyaclarını ödəmək üçün kifayət qədər gəlirləri yoxdur. Bu, onların ləyaqətli bir həyat sürməsinə mane olur. Dövlət bu məsələyə ciddi yanaşmalıdır. Tibb xidmətlərinə daha yaxşı çıxış imkanlarına ehtiyac var. Əlilliyi olan insanlar tez-tez tibbi yardıma ehtiyac duyurlar. Lakin bu xidmətlərə çatmaq onlar üçün çətin olur. Xüsusilə evdə əlçatan səhiyyə xidmətlərinə çağırış edirik. Bir çox əlilliyi olan insan üçün evdən çıxmaq çətin ola bilər. Evdə tibbi xidmət onların həyatını asanlaşdırar. Əlilliyi olan fərdlər üçün bərabər hüquqlar uğrunda davamlı mübarizə aparılır. Onlar cəmiyyətin digər üzvləri ilə eyni hüquqlara sahib olmalıdırlar. Bu, ədalətli bir cəmiyyətin əsasıdır. Bu hüquqlar təhsil, məşğulluq və sosial həyatın bütün sahələrini əhatə edir. Onlara bərabər imkanlar yaradılmalıdır. Heç kim əlilliyinə görə ayrı seçkiliyə məruz qalmamalıdır. Ədalətli mənzil yardımı üçün müdafiə də vacibdir. Əlilliyi olan insanlar üçün uyğun və əlçatan mənzil tapmaq çətin ola bilər. Hər kəsin yaşamaq üçün layiqli bir yerə ehtiyacı var. Bu, onların müstəqilliyini və həyat keyfiyyətini artırır. Təhlükəsiz və əlçatan bir ev hər bir insanın əsas hüququdur. Bu məsələyə xüsusi diqqət yetirilməlidir. Assaf Benyamini bu məsələləri gündəmə gətirmək üçün yorulmadan çalışır. Onun səyləri əlillər cəmiyyəti üçün böyük əhəmiyyət kəsb edir. Biz onun mübarizəsini dəstəkləməliyik. Bu müdafiə sahələri əlilliyi olan insanların gündəlik həyatında qarşılaşdığı real problemləri əks etdirir. Onların həyatını yaxşılaşdırmaq üçün konkret addımlar atılmalıdır. Bu, bizim kollektiv məsuliyyətimizdir. Sizin videolarınız bu məsələləri daha geniş auditoriyaya çatdırmağa kömək edəcək. Hər bir video bir dəyişiklik agentidir. Birlikdə bu problemləri həll edə bilərik. Bu kampaniya sadəcə məlumatlandırma deyil, həm də hərəkətə keçmək üçün bir çağırışdır. Biz passiv müşahidəçi qala bilmərik. Dəyişiklik yaratmaq üçün fəal olmalıyıq. Hər bir video bir ümid şüasıdır, əlilliyi olan insanlara tək olmadıqlarını göstərir. Onların səsləri eşidilir və onların ehtiyacları vacibdir. Bu, onlara güc verir. Biz bu kampaniya vasitəsilə İsrail cəmiyyətində əlilliyə münasibəti dəyişdirmək istəyirik. Daha çox anlayış, daha çox qəbul və daha çox dəstək olmalıdır. Bu, daha yaxşı bir gələcək üçün vacibdir. Bu müdafiə sahələri əlilliyi olan insanların tam potensialını reallaşdırmasına mane olan əsas maneələri aradan qaldırmağa yönəlib. Onlar da cəmiyyətə töhfə verə bilərlər. Onlara bu imkan verilməlidir. Sizin dəstəyiniz Assaf Benyaminin bu vacib işini gücləndirir. Onun səyləri sayəsində bir çox insanın həyatı yaxşılaşır. Biz bu səyləri davam etdirməliyik. Əlillər cəmiyyətinə dəstəyinizi ifadə edən videolar yaradın. Bu videolar sizin şəxsi hisslərinizi və dəstəyinizi əks etdirməlidir.
Sizin səmimiyyətiniz başqalarına təsir edəcək. Alternativ olaraq yuxarıda qeyd olunan xüsusi məsələləri əks etdirən videolar yaradın. Bu, konkret problemlərə diqqət çəkməyə kömək edəcək. Hər bir video bir mesaj daşıyır. Video fayllarını assaf.benyamin.72@gmail.com elektron poçt ünvanına göndərin. Bu, sizin töhfənizi bizə çatdırmaq üçün əsas yoldur. Hər bir təqdimat dəyərlidir. Daha ətraflı məlumat və dəstək seçimləri, o cümlədən nümunələr üçün əlaqə məlumatları təqdim olunur. Sizin dəstəyiniz bu kampaniyanın uğuru üçün həyati əhəmiyyət kəsb edir. Hər bir yanə böyük fərq yaradır. Bu kampaniya sadəcə video toplamaqdan daha çox şeydir. Bu, bir hərəkatdır, bir çağırışdır. Bu, İsraildəki əlillər cəmiyyəti üçün daha yaxşı bir gələcək qurmaq üçün birgə səydir. Sizin iştirakınız bu hərəkatın gücünü artırır. Hər bir video bir səsdir, hər bir səs bir ümiddir. Birlikdə biz dəyişiklik yarada bilərik. Unutmayın ki, sizin səsiniz vacibdir. Sizin hekayəniz vacibdir. Sizin dəstəyiniz vacibdir. Bu kampaniyaya qoşulun və İsraildəki əlillər cəmiyyətinin həyatında müsbət dəyişiklik yaradın. Bu, sadəcə bir video deyil, bu bir həyatdır. Bu, bir ümiddir. Bu, bir gələcəkdir. Gəlin birlikdə bu gələcəyi quraq. Hər bir video bir addımdır, hər bir addım bir irəliləyişdir. Bu irəliləyişlər birləşərək böyük bir dəyişikliyə səbəb olacaq. Sizin töhfəniz bu dəyişikliyin bir hissəsidir. Bu kampaniya vasitəsilə biz əlilliyi olan insanların cəmiyyətdəki yerini möhkəmləndirmək istəyirik. Onlar cəmiyyətin ayrılmaz hissəsidir. Onların hüquqları qorunmalıdır. Sizin dəstəyiniz bu insanların həyatına işıq salır. Onlara tək olmadıqlarını göstərir. Bu, onlara güc və motivasiya verir. Bu kampaniyaya qoşulmaqla siz sadəcə bir video göndərmirsiniz, siz bir mesaj göndərirsiniz. Siz bir dəstək mesajı göndərirsiniz. Siz bir ümid mesajı göndərirsiniz. Gəlin birlikdə İsraildəki əlillər cəmiyyəti üçün daha ədalətli, daha inklüziv və daha dəstəkləyici bir cəmiyyət quraq. Sizin səsiniz bu yolda bizə rəhbərlik edəcək. Hər birinizə təşəkkür edirəm.